Türkiye'de baş veren zelzellerde ölenlerin sayı 43 bini ötüb. Bu barədə Daxili İşlər Naziri Süleyman Soylu məlumat verib. Bu zelzellerde ölenlerin sayı 43.556'dır. Bu az rəqəm deyil. Biz hayatını itirən her bir vətəndaşımız qarşısında məsuliyyət daşıyırıq deyə nazir bildirib. Türkiye'de mərkəzi Kahramanmaraşı olan 7.7 ve 7.6 bal gücündə baş veren ve 11 vilayeti əhatə edən zəlzələrdən sonra bugünə qədər 1 milyon 188 binaya baxış keçirilib. Bu barədə ölkənin ətraf mühit, şəhər salma ve iqlim dəyişikliyi naziri Murad Kurum bildirib. Nazir əlavə edib ki, hazırda Türkiye'nin zəlzələ baş veren bölgəsində 156 min bina sökülüb, sökülmək təhlükəsi ilə üzləşib ve ciddi ziyan görüb. Qeyd edək ki, zəlzələdən sonra 4 milyon 371 min binaya baxış keçirilməsi nəzərdə tutulub.